Salam Sərəçilər! Azərbaycan sərhəd mühafizəsinin yaranmasından 103 il ötür. Hər bir dövlətin tarixi həm də onun sərhədlərinin tarixidir. 18 avqust 1919-cu il tarixində Azərbaycan Xalq Cümhuriyyətinin parlamenti ölkənin sərhədlərinin mühafizəsi haqqında qanunu qəbul edir. Qanuna əsasən, Xalq Cümhuriyyəti Hərbi Nazirliyinin tərkibində Azərbaycanın ilk sərhəd qoşunları dəstəsi yaradılıb. Sovet dövründə sərhəd qoşunları Dövlət Təhlükəsizlik Komitəsinin strukturu kimi mövcud olub. Azərbaycan müstəqilliyini bərpa edəndən sonra sərhəd xidməti bir müddət Milli Təhlükəsizlik Nazirliyinin tərkibində fəaliyyət göstərib. Ulu Öndər Heydər Əliyevin 2000-ci il 16 avqust tarixli sərəncamı ilə 18 avqust hər il sərhədçilərin peşə bayramı kimi qeyd olunur. Dövlət başçısının 2002-ci il 31 iyul tarixli fərmanı ilə Milli Təhlükəsizlik Nazirliyinin Sərhəd Qoşunları İdarəsi əsasında Dövlət Sərhəd Xidməti yaradılıb. Dövlət Sərhəd Xidmətinin yaradılması və ona mərkəzi icra hakimiyyəti orqanı statusunun verilməsi ilə Azərbaycan sərhədçilərinin fəaliyyəti keyfiyyətcə yeni mərhələyə qədəm qoyub. Müharibədən sonra Zəngilan, Qubadlı və Laçın rayonunun bir hissəsindən keçən Ermənistanla dövlət sərhədinin mühafizə və müdafiəsinin təşkil məqsədi ilə 19 yeni hərbi hissə kompleksi, 110 sərhəd döyüş məntəqəsi, Eyvazlı və Qazancı dövlət sərhədindən buraxılış məntəqələri inşa edilir. Füzuli Beynəlxalq Hava Limanında sərhəd nəzarəti işi təşkil edilir. Vətən sərhəddən başlayır.